MSI Raider G68 MSI notebooklarının arasında vəhşi ləqəbinin haqqını verən super bir modellə bu gün tanış olacaqsınız. 24 nüvəli Intel Core i9 13-cü nəsil AGX prosessoru ilə istənilən ağır işləri bir toxunuşla həll edə bilmə imkanı. Operativ yaddaş 32 GB DDR5, 1 TB M.2 sürətli SSD və təbii ki, bunları istəyə görə artırmaq mümkündür. Video karta burada RTX 4060 8 GB. Notebookun səs sisteminə də xüsusi diqqət yetirilib. Belə ki, notebookun həm sol, həm sağ hissəsində keyfiyyətli dinamiklər mövcuddur. Korpusun bütövlükdə qarşı hissəsi və eyni zamanda arxa qapağında MSI loqosunda gözəl bir işıqlanması var. Ekran ölçüsü 16 inç, Full HD Plus ekran təsviri və 144 Hz tezliyi var. Qaldı ki, bu canavarın qiymətinə xüsusi endirimlə 3199 manata hardan əldə edə bilərsiniz? iComp-dan.